1991-ci il oktyabrın 18-də Azərbaycan ikinci dəfə müstəqillik kazandı. Bu, ötən əsrin əvvəllərində xalqımızın yaşadığı şərəfli tarixin, milli oyanışın, azadlıq eşqinin bəhrəsiydi. Həmin il avqustun 30-da Azərbaycanın müstəqilliyi haqqında bəyannamə, oktyabrın 18-də isə Konstitusiya aktı qəbul olundu. Bununla da Azərbaycan müstəqil, demokratik və dünyəvi bir dövlət kimi yenidən mövcudluğunu dünyaya bəyan etdi. Bu müstəqillik, azadlıq elə də asan əldə olunmadı. Müstəqilliyimizin ilk illərində xalqımız sözün əsil mənasında məşəqqətli günlər yaşadı. 1988-ci ildən Ermənistanın Azərbaycana torpaq iddiası ilə başlayan münaqişə ölkəmizdə vəziyyəti son dərəcə ağırlaşdırdı. Ermənistandakı dədəbaba torpaqlarından deportasiya olunan soydaşlarımız Azərbaycana pənah gətirdi. Sonra isə Ermənistan Azərbaycan torpaqlarının 20%-ni işğal etdi. Ölkədə xaos, anarxiya baş alıb getdi. Vətəndaş müharibəsi təhlükəsi yarandı. Deməli, müstəqilliyimizi qazansaq da, o dövrkü hakimiyyət heç bir müstəqil qərarlar verə bilmirdi. Amma 1993-cü ildə ümumili lider Heydər Əliyevin hakimiyyətə gəlişiyindən vəziyyət kökündən dəyişdi. Çox çətin bir dövrdə ateşkəs müqaviləsinin imzalanması ilə ölkədə sabitlik bərpa olundu. Sonra Ulu Öndər Heydər Əliyev xarici ölkələrin müharibə vəziyyətində olan Azərbaycana marağını artırmaq üçün əsrin müqaviləsinin imzalanmasına nail oldu. Çətinliklə başa gələn bu layihə müstəqil Azərbaycanın iqtisadi gücünün artması idi. Müstəqilliyimiz 1991-ci ildə əldə olunsa da ölkədə doğru və müstəqil qərarların verilməsi, vacib layihələrin icra olunması Heydər Əliyevin hakimiyyətə gəlişi ilə başladı. Biz azadıq, biz müstəqilik, biz sərbəstdik, biz heç kəsdən asılı deyilik, biz özümüz öz taleyimizin sahibiyik. Bilirsiniz, bunun üçün, yalnız bunun üçün aylarla əziyyət çəkmək olar, illərlə əziyyət çəkmək olar. Bu əziyyətin bəhrəsini bugün qürurla yaşayırıq. Çünki biz istəyimizə nail olduq. Görmək istədiyimiz kimi Azərbaycan yaratdıq. Buna isə təbii ki, Ulu Öndərin siyasi kursunun davamçısı Ali Baş Komandan İlham Əliyevin sayəsində nail olduq. Dövlət başçısının rəhbərliyi ilə Azərbaycan ordusu Ermənistanı məğlub edərək 30 illik işğala son qoydu. Bu, bizim təkcə Ermənistan üzərində deyil, həm də beynəlxalq təşkilatlar üzərində qələbəmiz idi. BMT-nin 4 qətnaməsini tək başına icra edən Azərbaycan, güya danışıqlara vasitəçilik edən ATƏT-i Minsk Qrupu adlı təşkilatın da fəaliyyətsizliyini sübuta yetirdi. Ardınca antiterror əməliyyatı keçirildi. Nəticədə müstəqil Azərbaycanın suverenliyi, ərazi bütövlüyü tam təmin edildi. İllərlə işğalda qalan o ərazilərdə bugün müstəqil Azərbaycanın üç rəngli bayrağı dalğalanır. Qələbəmizdən sonra 2021-ci il oktyabrın 15-də Milli Məclisin qanuna etdiyi dəyişikliyə əsasən mayın 28-i müstəqillik günü, oktyabrın 18-i isə müstəqilliyin bərpası günü elan edilib. Bəli, biz artıq müstəqilik. Amma bunu həzm edə bilməyib müstəqil siyasətimizə müdaxilə etmək istəyənlər də var. Onlara öz yerini göstərməkdəyik. Müstəqil siyasət necə yürüdülür, sübut edirik.